Ermənistan baş naziri Nikol Paşinyan ve komandası indi Azerbaycanla dostluk ve emektaşlık sazişinin imzalanması hakkında düşünür. Kanal 13 haber verir ki, bunu Ermənistanın Vatikandaşı keçmiş səfiri Mikhail Minasyan deyib. O, Paşinyanın imzalamaq istediği bu sənədin sülh sazişi olacağını bildirib. Minasyan hesab edir ki, bu sazişle Ermənistanın Azerbaycana təslim olması beynəlxalq hüquq ilə rəsmiləşəcək. Bu, onun missiyasının son addımıdır, sabiq diplomat bildirir. Minasyan hesab edir ki, bu müqavilənin hazırlanmasının müvəqqəti qərar olduğunu düşünənlər yanılır. O, Ermənistan ordusunun müharibədə tamamilə gücdən salındığını, Paşinyana qarşı müqavimət göstərmək iqtidarında olmadığını bildirir. Eyni zamanda, diplomat qeyd edir ki, baş nazirin Azərbaycanla bu sazişi imzalaması üçün münbit zəmin var. Üstəlik bu məsələdə o, bütün xarici oyuncuların dəstəyindən istifadə edir. Türkiyə, Rusiya, Azərbaycan, ABŞ və Fransa, həmin ölkələr Böyük Britaniya BMT Təhlükəsizlik Şurasında Azərbaycana qarşı sanksiyaların qarşısını alanda sustular.